Peyğəmbərimiz Məhəmməd sallallahu əleyhi və səlləm hər zaman keyfiyyətli həyat tərzi yaşanmış, yüksək əxlaqla davranılmışdır. Ən gözəl, ən təmiz yeməkləri yeyir, ən gözəl geyimləri geyinirdi. Cübbəsi hər zaman təmiz olurdu. Dişlərinin təmizliyi, parlaqlığı hər kəsə nümunə idi. Keçdiyi yollarda xoş ətrinin qoxusu qalır, olduğu mühitləri cənnətə bənzər bir hala gətirərdi. Hətta səhra kimi bir mühitdə gül bağçaları salacaq qədər gözəlliyə və estetikaya əhəmiyyət verirdi. O dövrün imkanları ilə yaşadığı dövrün ən gözəl şəraitini təşkil etmiş, çox keyfiyyətli bir həyat yaşanmışdır. Peydamberimiz yaşadığı dövrün ən müasir, ən keyfiyyətli insanı idi. Mərhəmətli, xoş rəftar, ağılla davranan, şəfqətli və ədalətli bir idi. Lakin bəzi saxta hədislərə baxdığımızda peyğəmbərimizin günlərla acqaldığını, acından yata bilmədiyini, hətta ailəsinin də acqaldığını iddia edildiyini görürük. Bu saxta hədislərdən bəziləri bunlardır. Peyğəmbərimizin vəfatı zamanı evimizdə yeməyə bir az yulafdan başqa bir şey yox idi. Rəsulullah vəfat edənə qədər 2 gün ard-arda arda arpa çörəyi yeməyib. Əbu Talha nəql edir: "Rəsulullahı acılıqdan şikayət etdik və qarnımızı açıb göstərdik. Hər kəs qarnına bir daş bağlamışdı. Rəsulullah da qarnını açdı. Baxdıq ki, onun da qarnında 2 daş var." Lakin tarixi və hədisləri araşdırdığımızda Peyğəmbərimizin zəngi və heç kimə möhtac olmayacaq qədər malik sahibi olduğunu görürük. Hicrətin 3-cü ilində Muhayrik adlı səhabə Hzrət Muhammədə vəsiyyətlə 7 xurma bağı hədiyyə etdi. Muhayrikin mallarını qəbul edən Peyğəmbərimiz onların hamısını vəqf etdi. Mədinədəki vəqiflər əsasən mühayirkin mallarından idi. Təkcə bu bağlar belə Peyğəmbərimizin mal dövlət baxımından heç nəyə möhtac olmadığını göstərir. Peyğəmbərimiz yaşadığı dövrün ən zəngin insanı idi. Digər faktlara nəzər salsaq, olduqca zəngin olan ilk həyat yoldaşı Həzrət Xadicədən qalan miras, əshabın ən zəngin səhabəsi olan Əbu Bəkrin bağışladığı mallar Mədinəlilərin vəqf etdiyi mallar və qənimətlər. Mədinə yaxınlığındakı xurmalıqlar, Fədək və Xeybər xurmalıqları. Qurana baxdığımız zamanda Peyğəmbərimizin zənginliyindən bəhs edən ailələri gördürük. Şeytandan Allaha sığınuram. Səni yoxsul ikən tapıb dövlətli etmədimi? Də ki, qənimətlər Allah və Peyğəmbərə aiddir. Bilin ki, ələ keçirdiyiniz qənimətlərin beşdə biri Allah'a, onun elçisinə. Allahın öz elçisinə onlardan verdiyi qənimətləri tərəf siz nə at, nə də dəvə sürdünüz. Lakin Allah öz elçilərini istədiyi kəslər üzərində hakim edir. Allah hər şeyə qadirdir. Bu və bunun kimi bir çox hədis və Quran ayələrində Peyğəmbərimizin zənginliyindən bəhs edilir. İslam gözəllik və zənginlik dinidir. Allah möminləri həm bu dünyada, həm də axirətdə sonsuz gözəllik və zənginliklə müjdəələmişdir. Şeytandan Allah'a sığınıram. De, "Allah'ın öz qulları üçün çıxardığı zənnəti və təmiz ruziləri kim haram etmişdir?" də bunlar dünya həyatında hammıya qiyamət günü isə yalnız möminlərə məxsusdur biz dərk edən adamlar üçün ayələri belə izah edirik